Bədənimiz üçün xeyirli olan hormonları necə yaradaq? Endorfin stresi azaldır və həzzi artırır. Bu hormonu idman, meditasiya, yoga, yaradıcılıq və gülmək yaradır. Serotonin, xoşbəxtlik səviyyəsini artıran əhval stabilizatorudur. Sağlam yuxu, günəş ışığı, açıq havada gəzinti, düzgün qidalanma bu hormonu stimullaşdırır. Oksitosin, sevgi hormonudur. Sevdiyiniz insanı qucaqlamaq, heyvanı sığallamaq, doğmaların əlindən tutmaq, sevdiyiniz ailə üzvləri üçün yemək hazırlamaq, onları hədiyə ilə sevindirmək bu hormonu artırır. Dopamin, beynin mükafat sistemidir. Enerjili musiqi dinləmək, doyunca yatmaq, olmadığınız məkanlara getmək, yeni biliklər öyrənmək bu hormonu yaradır. Bütün deyilənlərdən bir nəticə çıxarmaq olar ki, hormonlar yaşamağı bacaranlara bədənin mükafatıdır.